bir təşkilatı yaradılıb. Bununla bağlı keçirilən tədbirdə təşkilatı məsələyə baxılıb. 9 nəfərdən ibarət idarə heyəti müəyyənləşib. Sədr və onun müavini seçilib. YAP sıralarına yeni qəbul olunan Sabirabad Asan Xidmət Mərkəzinin əməkdaşlarına partiya vəsaitləri təqdim edilib. Cəlilabadın Hasılı, Hacı İsmayıllı və Seyid Bazar kəndlərinə mavi yanacağın verilməsinə başlanılıb. Hasılı kəndin qazlaşdırılması üçün 5,2 kilometrliyi daşıyıcı və paylayıcı qaz xətləri çəkilib. 83 sayğac və fərdi tənzimləyici quraşdırılıb. Hacı İsmayıllıda çəkilən 5,2